Azərbaycanın rayonlarında sabah gündüzdən oktyabrın 15-nə dək hava şəraitinin qeyri-sabit keçəcəyi, fasilələrlə yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Bununla bağlı Milli Hidrometeorologiya Xidmətindən xəbərdarlıq edilib. Ayrı-ayrı yerlərdə Qazax Gəncə, Naxçıvan Muxtar Respublikası, Qarabağ və Şərqi Zəngəzur, Balakən Şəki, Quba Qusar, Dağlıq Şirvan, Mərkəzi Aran, Lənkəran Astarada leysan xarakterli intensiv və güclü olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə tədricən 5-10 dərəcə aşağı inəcək. Çaylarda suluğun artacağı Böyük və Kiçik Qafqazın, Lənkəran Astara bölgəsinin bəzi çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimalı var.